Ukrayna Dövlət Sərhəd Xidməti Rusiya ordusunun Xarkov vilayətinə daxil olduğunu açıqlayıb. Bildirilib ki, Rusiya qoşunları Çernigov, Sumı, Lugansk və Xarkov vilayətlərində dövlət sərhədini pozub. Hücum nəticəsində Ukraynanın bir neçə hərbiçisi yaralanıb. Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları düşməni dayandırmaq üçün bütün tədbirləri görür. Məlumat da vurğulanıb. Qeyd edək ki, Ukraynanın iki kəndi Rusiya tərəfindən işğal edildi. Bu barədə Ukraynanın Fövqəladə Vəziyyət üzrə Dövlət Xidməti məlumat yayıb. Bildirilib ki, Rusiya Silahlı Qüvvələri Ukraynanın Lugansk vilayətindəki Melovoye və Qaradışı kəndlərini işğal edib. Hazırda ölkənin şərqində intensiv döyüşlərin getdiyi bildirilir. Xatırladaq ki, Rusiya prezidenti Vladimir Putin Ukraynaya müharibə elan edib. Putin Ukrayna ordusuna təslim olmalarını təklif edib.